Yasamal rayonu ərazisində istismar müddəti başa çatan 5 və 9 mərtəbəyə qədər olan binalar və fərdi yaşayış evləri söküləcək. Söküntü Sovet dövründə tikilmiş bütün yaşayış binalarına şamil olunacaq. Hal-hazırda Yasamal rayonunda Sovet dövründə tikilmiş 260-a yaxın 5 mərtəbəli binalar ki var, onların istismar müddəti bitmişdir. Təbii ki, tədricən onlar sökülərək və onların yerində müasir binalar ucalacaq. Alataba 1 adlandırılan ərazi hal-hazırda inşaat sektorunda çalışan şirkət tərəfindən təhlil olunaraq növbəti il ərzində razılaşdırma və müvafiq sərəncamların alınandan sonra orada fərdi yaşayış evləri sökülərək yeni müasir yaşayış kompleksi ilə əvəz olunacaq. Sovet dövründən qalan binaların sökülməsi xəbəri istismar müddətini bitirmiş tikililərdə yaşayanları sevindirsə də, bunun tikinti bazarına təsiri cəmiyyəti narahat edir. Biz baxsaq artıq 2000-ci ildən bugünə qədər təxminən 20-22 il ərzində paytaxt Bakı şəhərində 2000-ə qədər çox mənzilli yaşayış binası tikilib və çox sayda fərdi həyət evləri tikilərək vətəndaşlar həmin ərazilərdə yaşayırlar. Lakin sökülən 5 mərtəbələrin yerinə 15-20 mərtəbəli binaların tikilməsi həmin ərazilərdə ciddi sıxlıq yaratmaqla bərabər əhali sayını artırır və həmin ərazilərdə artıq yeni orta məktəblərin tikilməsinə torpaq sahəsi qalmır. Biz normativlərə baxsaq, bugün hər hansısa bir orta məktəbin tikintisi üçün təxminən hektar yarım torpaq sahəsi tələb olunur ki, artıq paytaxtın sıx ərazilərində yeni orta məktəblərin inşası üçün demək olar ki, həmin torpaq sahələri yox saydadır. İstismar müddəti bitmiş qəzalı binalar siyahiyə alınıb və artıq aidiyyatı üzrə təhvil verilib. Sakinlərin köçürülməsi istiqamətində iş adamları ilə danışıqlar aparılacaq. Əgər tərəflər qarşılıqlı razılığa gələ bilsələr, sakinlər həmin binada yeni təmirli mənzillərlə təmin olunacaq və yaxud da sakinlərə kompensasiya ödəniləcək. Nilufər Səlim, Zaur Dadaşov, Telesəhər.